Bir neçə gün öncə Bakışəhər bir saylı körpələr evində baş verən hadisələr ölkənin əsas müzakirə mövzusuna çevrilib. Kanal 13 olaraq bu məsələni araşdırma qərarına gəldik. Biz hazırda körpələr evinin qarşısındayıq və çalışırıq ki, burada rəhbərliyin və yaxınlıqda yaşayan əhalinin fikirlərini öyrənib sizə təqdim edək. Bir nömrəli körpələr evində son günlər yayılan məlumatlar var, yəqin xəbəriniz var. Siz də həm də yaxınlıqda yaşayırsınız. Bəli, bəli. Bu barədə nə deyə bilərsiniz? Valla, mən də elə xəbərlərdə eşitdim belə bu hadisələri. Deyilənə görə orada çirkin hərəkətlər var. Mən də bu barədə məlumatlıyım. Siz qonşuluqda qalırsınız. Ümumiyyətlə, belə bir hadisənin şahidi olmuşsunuz, canlı şahidi. Valla, birinci dəfədir beləncəyik. Eşidirəm, bundan qabaq daha doğrusu yalan deyirəm, nə eşidməmişəm, nə də görməmişəm. Mən də indi eşitdiyimə görə həm də axşam çağı xəbərlərdə görkəziblər, mən də xəbərlərdə baxmışam. Oldu, təşəkkür edirəm.